İndi indiki bugünkü gündə görürəm ki, Azərbaycan belə geçsə gələcəyi yoxdur, yox dərəcəsindədir. Bu dövlət batıları nə işlə məşğuldur? Azərbaycanın generalı öldü. Azərbaycanın generalı ölmək müharibəni uduzmaq deməkdir. Kanalımıza müraciət edən Rasim Sadıqov Qarabağ müharibəsi vaxtı könüllü olub. Hazırda veteran vəzifəsi ala bilmədiyindən şikayətçidir. Onun sözlərinə görə bu barədə müxtəlif dövlət orqanlarına müraciət etsə də şikayətinə baxan olmayıb. 1998-ci ildə Rusun hərbi borcumu Rusiya dövlətinə getmişəm. 1990-cı ildə gəlmişəm. Mən 2 il hərbi borcumu Rusiya dövlətində keçmişəm. Mən gələndən sonra gördüm ki, ölkəmiz müharibə sərhədindədir. Ondan sonra 1991-ci ildə könüllü olaraq 844-də hərbi işliyə getdim. Döyüşümüz yerlər Kəlbəcər, Ağdabanla, Narıslar, Ağdərə, rayonunda uğurlu gedən döyüşlərdə oldum. Çox ağır əziyyətlər çəkdik. İndi hal-hazırda hələ də mən veteranlığım ala bilmirəm. Bizim veteranların Müdafiə Nazirliyinin Baş Qərargah İdarəsi Müsahibə Müdiri Elbrus Meytxanlı var. Bütün rayonlarda adamı var. Neçə nəfərlə mənim yanımda 1500 manatdan pul verdi, onların bir ay ərzində veteranlığını verdi. Halbuki məndə olan dokumentlər heç onların heç birində yoxdur. Bu oyda dokument var Elbrus Meytxanlı. Bizim veteran klinikaları satdığa qoyub, 1500 manat satıbdılar. Elə adamlar var idi ki, xurma yesilərini apardı, Rusiyada xurma satırdılar. Xurma yesilərində içində, arasında gizlənib gedirdə Rusiyada. Orada onlar döyüşmədi, torpaq uğrunda döyüşmədi. İndi hər hazırda həmin adamlar veterandır. Azərbaycanın büdcəsini yeyib dağıdırlar, talayırlar. Halbuki o büdcə, Azərbaycanın o büdcəsi, o torpaq uğrunda, Azərbaycan müstəqilliyi uğrunda, o dağlarda, o akoplarda, o zığın, qorxunun içində ölümlə üzə qalan insanlara çatır. Halbuki onlar Rusiya dövlətində pul qazanır, indi veteranda Azərbaycan büdcəsini yeyirlər, talayırlar, dağıdırlar. Belə haqsızlıq olmaz. Gör büdcəyə nə qədər ziyan dəyir. Beləliklə olmaz. İndi hal-hazırda 1996-cı ildən İndiyənə qədər Kəlbəcər Hərbi Komissarlığı, Kəlbəcər Məhkəməsi uzun illərdir mənə alladır. Təzən mən yaşadığım yer Tərtər rayonudur. Tərtər rayonunda məhkəməyə xahiş elədim, müraciət elədim, təzən mənim adıma qətnəmə çıxartdı. Məhkəmələrdə olmuşam. Gəncə Apresiya Məhkəməsi, Gəncə İqtisadi Məhkəmə, Ali Məhkəmədə dəfələrlə olmuşam. Heç bir köməkliyi də yoxdur, hamısı pul istəyir. Pula görə mənim sənətimi vermirlər. Dövlət başçılarına yazılı sürətdə, prezidentə, Mehriban xanıma, Təhlükəsizlik Nazirliyinə, Baş Prokurorla, Müdafiə Nazirliyinə, dəfələrlə yazılı sürətdə müraciət eləmsəm. Heç bir hər yox cavab verilməyib. Bu görəsən bu dövləti yəsi var ya yox, dövlət başçıları nə işlə məşğuldur? Heç olmasa indiyə nə qədər bu yazılan məktublara cavab verirsi. Hələ halbuki indiyə nə qədər cavab verilmir. Bütün məhkəmələr indiyə nə qədər alladır məni. Hərbi komissarlıqlar məni alladır.